yine abırsız kartlarımı gətirdim. Ona görə də ekranı tam örtəcəm. Magiya Chust adlanır. Kartı Tarot Magiya Chust 18+ kartlardır. Etiraz səsini heç kim yüksəltməsin. Çünki ilişkidə, dərin ilişkidən gedir söhbət. Yəni dərin baxımdan da bu ilişkinin dərinliyinə gedirəm bu kartlarla, ona görə. Münasibətdəsiz, münasibətdə sənə maraqlıdır onun sənə mövqeyi, yəni bu münasibətə ciddi yönümlü baxır, yoxsa belə, yəni sonu olmayan kimi baxır. Çünki çox vaxtı münasibətlərdə uzun sürəli də olsa, qısa sürəli də olsa münasibətlərdə bu suallar olur. Gəl baxaq. Münasibətinizin hazırki enerjisinə baxaq. 2 kartla. Onun sənə mövqeyinə baxaq və sənin ona mövqeyinə baxaq. Münasibətinizin enerjisi, hansı enerjidədir münasibətiniz? Aha. Gəlin birində qoyaq. Münasibətinizin hazırki enerjisi nədir? Gəlin belə deyim də, bu münasibətinizdə, bax, sırazı birinci çıxdı ki, bu üçlü bir ilişkidir. Münasibətiniz üçlü bir münasibətdə ola bilsin. Fikrinizdəki insan, belə deyim də, ya evlidir, ya siz evlisiniz, hər nəsə, amma daha çox onun evli olduğu çıxır. Çünki bu üçlü bir ilişkidir, üçlü bir münasibətdir. Hətta sən bilsən də, bilməsən də bu insanın həyatında səndən başqa stabil ilişkidə olduğu biri var. Amma bu insan bu münasibətdə sənə qarşı, bax, tam olaraq sahiblənmiş kimi çıxır bu ilişkidə. Yəni bu münasibət üçlü bir ilişki olsa belə, yəni bu insan daima, baxın, seçim arasında qalıb münasibətlərdə, yəni belə deyim, stabilliyi qorumağa çalışır. Bu insan bu münasibətdə səninlə tam olaraq öz, belə deyim də, tamamlanıbdır. Sən də onunla tamamlamısan bu ilişkidə. Belə bir münasibəti göstərir. Baxın, mövqeyi nədir sənə? Yəni burada hələ mövqeyindən getmir söhbət. Burada hələ ondan gedir ki, bu münasibət üçlü bir ilişkidir. Onun həyatında səndən başqa da biri var, stabil, yəni evlidir. Belə deyim, 100% burada bu çıxır. Yəni deyilsə burada olmayanlar yazmasınlar. Yəni çünki bu sırf buna aiddir, bu münasibətə aiddir. Münasibət üçlü ilişkidir. Bu insanın həyatında tutaq ki, stabil bir ilişkisi var, amma səninlə çox belə bir dünya qurubdur da özünə. Belə deyim də, dünya qurmusunuz və özünüzün aləminiz var, münasibətiniz var və bu münasibətə sahiblənibdir. Bu insan da xarakter olaraq sərt xarakterli insandır, sahiblənən bir insandır, hökümlü bir insandır, idarə etməyi sevən, güc göstərməyi sevən bir insandır. Belə deyim, o sənə qarşı hansı mövqedədir bu münasibətdə? Onun sənə qarşı mövqeyi bilirsənmi, nədir bu münasibətdə? Bu insan hər zaman, belə deyim, bu insan səni bəyənir. Bu insan sənə bağlıdır. Bu insan hər dəfə, belə deyim də, burada daha çox ehtiras görsənir və bağlılıq görsənir. Amma bəlkə də bu insanın xarakteri budur. Özünü daima təlqin eləyən, özünü kiməsə bağlanmaqdan, kiməsə əsir olmaqdan, kiməsə sevməkdən. Çünki bu insan elə bil ki, özü özündə sevgini gizlədir. Amma bu insanın, bax, sənə bağlılığı var, bu insanın sənə hissləri var, bu insan səndən çox gözəl vaxt keçirdir, yəni. Amma belə deyim, sən bu insanın hərəkətlərində, hər şeyindən razısan, sadəcə bu insandan sevgini görmürsən, yəni istədiyin sevgini görmürsən. Ola bilər ki, sən daha çox sevirsən, sən daha çox emosionalsan, ona görə ola bilsin ki, sevmir deyə. Yəni bəzən bu şeyləri düşünürsən ki, görəsən sevir ya sevmir, görəsən yəni nədir? Çünki həmişə sorğu-sual altında qalmısan. Hər şey okeydir, hər şey normaldır, amma sən həmişə bu münasibətdə sorğu-sual altında qalırsan ki, görəsən bu sevirmi məni, yoxsa bununki mənə sadəcə bağlılıqdır və s. nədirsə. Belə və sənin ona qarşı mövqeyin nədir? Sən həmişə sorğulayan tərəf olursan, mən sənə deyim. Düzdür, o da sorğulayan tərəfdə. Ola bilsin ki, eyni xarakterdəsiz, ola bilsin ki, eyni bürcdəsiz. Hər nədirsə, bax, sən necə oturub bu münasibəti sorğuluyursansa, o da oturub bu münasibəti eyni şəkildə sorğuluyur. Yəni, bəzən sevgini çox göstərirsən, bəzən özünü, məsələn, oturub geri çəkirsən ki, yox, çox göstərdim, birdən məndən bezər, birdən, nə bilim, belə deyim də, ola bilsin ki, əvvəldən
əvvəl daha travmatik bir ilişki yaşamısan bu münasibətdə, daha çox vermisən, xəyanət mi görmüsən, hər nə görmüsənsə, keçmiş səhvlərini təkrarlamaq istəmirsən, ürəyinin qırılmağını istəmirsən. Ona görə də bu münasibətdə özünü, davranışlarını daima sorğuluyursan. Belə bir şey var. Düzdür, ona istəyin var, sevgin var, amma daima sorğuluyursan və onun sənə verdiyindən artığını ona vermək istəmirsən münasibətlərdə. Yəni sevgidir, ilişkidir, diqqətdir, enerjidir. Çünki sən də qorxursan bağlanmaqdan, sən də qorxursan yanmaqdan, o da qorxur. Eyni tipsiz, yəni belə deyim, xarakter olaraq eyni sorğuluyursunuz bir-birini. Amma nəticədə bir araya gəlirsiniz, nəticədə sözünüz tutur, nəticədə yəni əslində sənin də qorxuların var. O da ola bilsin travmatik bir ilişkidən çıxıbdır. Yəni sorğuluyursunuz bir-birinizi. Sən də özünü sevməkdən çəkindirirsən. Mən görürəm burada. Yəni nə qədər özünü yığıb boğursan, o da çəkinir. Gəl baxaq. Belə bir şey baxaq. Fikrindəki insan bu münasibətə ciddi, stabil bir ilişki olaraq yanaşırmı? Yəni fikrindəki insan bu münasibətə ciddi, stabil bir ilişki olaraq yanaşırmı? Bu insan bu münasibətdə, yenə deyirəm, bu üçlü bir münasibətdir. O heç kənarda olan bir ilişkidir. Amma bu insan bu münasibətdə səni itirmək istəmir. Və get-gedə bu insanın sənə qarşı sevgisi də artır, itkisi də artır. Yenə deyirəm, bu insan əvvəl sən necə yaşamısansa, o da travmalı bir ilişki yaşayıbdır. Amma bu insan bu münasibətdə səninlə uzun müddətli bir yol qurmaq istəyir. Sadəcə o da özünü daima sorğuluyur. Daima özünü yığıb boğur, daima özünü sıxır, yəni belə deyim də, səhv etməkdən qorxur. Daima oturur, yəni səni sorğuluyur. Görəsən, sən necə, sənin hisslərini belə sorğuluyur bu insan, sənin ona qarşı. Belə deyim də, hər cür davranışını bu insan sorğuluyur. Yəni sənin ona yaxşı davranışını da sorğuluyur. Sənin ona, nə bilim, əslində pis davranışın yoxdur. Ona görə bu adam, yəni sən necə sırası güvənən biri deyil də, yəni, amma gələcək görür bu münasibətdə. Gəl belə baxaq. Bu münasibətin gələcəyini necə görür? Münasibətinizin gələcəyini necə görür? Buna da baxaq. Fikrindəki insan münasibətinizin gələcəyini necə planlayır, necə görür? Münasibətinizin gələcəyini daim birlikdə görür bu insan. Yəni, bu insan səni həyatının gələcəyində görür. Bu insanın get-gedə sənə duyğuları da artır, sevgisi də artır, istəyi də artır. Və bu insanın bir qorxusu var. Sənin onu tərk etmək qorxusu var. Bu insan qorxur ki, sən bir gün onu tərk eləyə bilərsən. Münasibətinizin gələcəyini birlikdə istəyir və sən onu tərk etmədiyin sürəcə onun səndən getmək fikri yoxdur. Sadəcə bu insan düşünür ki, sən bir gün daha yaxşısını seçə bilərsən, daha zənginini seçə bilərsən, daha nə bilim uğurlusunu mu seçə bilərsən. Bu insanın qorxusu budur, yəni. Bir gün sən ondan bəlkə də gedə bilərsən və o buna icazə verməyəcək. Hətta planlayır ki, hətta sən ondan getmək istəsən belə, o buna izin verməyəcək, o buna icazə verməyəcək. Məsələ budur, yəni. Yəni sən ondan getsən, sənin ondan sonra, ondan başqa həyat qurmağına da imkan vermək istəmir. Yəni o dərəcədə qısqanc bir insandır bu. Bu qədər, yəni aldım, qəbul etdim. Yaz ətrafı baxım üçün də profilimdəki nömrə ilə əlaqə saxla.